görüşünüz yoktu. Yalnız gelen bazar ertesi. Ben görüşe gelmemiştim. Bugün buraya yalnız seni görmek için gelmişim. Teşekkür ederim ama artık çekilmişim. Bilirəm mən də yalnız. Onda soruşuram, bu lənətə gəlmiş İstidə niyə qarar deyinirsən? Hələ dul deyirsən, mən hələ ölməmişəm. Gülməkdən öləcəm, bugün qara geyinirəm, çünki qara rəngi xoşlayıram. Mən də ona görə də bir-birimizi sevirik. Biz bir-birimizi sevmirik. Sən sevə bilərsən, mən sevə bilmərəm. Bilmirəm, gülmək yaxşıdır, yoxsa ağlamaq. Məncə hər ikisini etmək yaxşıdır. Gülmək Və ağlamaq eyni zamanda. həyat həqiqətən nankördür. Bəs necədir deyirəm, mən də bu vəziyyətdən keçmişəm. Nədən keçdi? Bu sizin sıx sevginizdir. Amma mən sənin kimi sevilmədim. Sevgi hər yerdə olur. Və içəri girmək üçün icazə istəmir Hara daxil olmaq üçün ürəyimdə. Allahım, çünki hər kişi aşık olanda axmaq olur. Bilmirəm, bəlkə də sevgi axmaqdır demək, axmaq. Bəs nə var sevgilim, bunu mən də yaşadım. Nədən keçdi? Bu sıx əzilmə. Görürəm, məncə onu unutmaq ən yaxşısıdır. Mən də belə düşünürəm. Görmüşəm bu koldan heç çıxmır. Həqiqətən belə deyil, nə it, nə də heyvan. Hətta canavar da deyil. Bir canavar çıxa bilər, sadəcə sənə bax. Mən nə görürəm, Bax görərsənmi, hələ bunu düşünməmişsiniz. mən nə fikirləşdim. Sən canavar kimi görünürsən. Nəhayət kimsə mənə həqiqəti üzümə söyləməyə cəsarət etdi. Dürüstlüyü yalandan üstün tuturam. Mən də fikirləşirəm ki, getməyimin vaxtıdır. Gecəniz xeyrə ümid edirəm ki, xəyallarınızdakı qadını tapacaqsınız. Yaxşı, söz verə bilmərəm, amma cəhd edəcəm. Mənim kimi canavar olsa belə. Əminəm ki, dişi canavar tapacaqsan və onunla xoşbəxt olacaqsan. Məsləhət üçün təşəkkürlər, çalışacağam. Bəlkə dişi canavar tapım və çoxlu balaca canavarlarımız olsun. Siz demək istəyirdiniz, balaca canavar və ya körpə-körpələr düzdür. Doğru nöqtəni vurdun, yaxşı. Mən gedirəm bu arada. Mən bu yeni sözlə məşğul olacağam. Hələ bilmirdim nerə qalbi. Ən xoş arzular sevgim. Nə gözəl mənə sevgilim dedi. Xeyirxahlığı sevgin ilə qarışdırmayın. İndi həqiqətən ağlımı itirmişəm. Gecəniz xeyrə sevgilim. Teatr tamaşaçıları qulaq batırıcı gülüşlərə boğulur.